Onun haqqında ən gözəl sözləri kolleqaları deyib, rəssamlar. Tahir Salahovun portretini onlar sözlə çəkiblər. Rənglər dünyasının hökmdarı deyiblər ona. Sehirli fırça ustası deyiblər. İncəsənətin səlahiyyətli səfri deyiblər. Bir də Tahir Salahovu bizə əsərləri qədər yaxından tanıdan həyat yoldaşı olub. Bu şəkil qadın. Varvara Salahova. Tahir Salahovun sevimli həyat yoldaşı. Əgər əsərləri Tahir Salahovu bizə rəssam kimi tanıdıbsa, Varvara xanım onu bizə bir insan kimi tanıdıb. Он изумительный художник. Он великолепный педагог. O, inanılmaz rəssam, görkəmli pedaqoq, çox gözəl oğuldur. Mən onun öz doğmalarına münasibətini, yanaşmasını görmüşəm. Öz anasına, mənim anama, qızlarına, nəvələrinə, mənə. İstənilən adam ondan bir xahiş eləsə, o heç vaxt həmin adamı qırmaz, çalışar ki, ona kömək etsin. O, çox gözəl yemək hazırlamağı bacarır. Şəxsən mənə bu işi Tahir öyrədib. Ümumiyyətlə, mən ondan çox şey öyrənmişəm. O, mənim üçün təkcə dost, sevimli həyat yoldaşı deyil, həm də müəllimdir. Друг, любимый человек, но еще и мой учитель. Tahir Salahov 1928-ci ildə Bakıda andan olub, Azərbaycanın ən çətin illərində. 9 yaşı olanda atası Teymur Salahovu əksinqilabçı kimi güllələyiblər elə bir atanı ki, Tahir Salahovun rəssam kimi yetişməsində mühüm rolu olub. Rəssam danışırdı ki, atası hər gün mürəkkəb qabının altına bir rubl qoyub belə deyirmiş, hə, bugün görək, kim Çapayevin rəsmini daha yaxşı çəkəcək. Tahir Salahov ailənin 5 uşağı arasında ən yaxşı rəsm çəkən olduğunu sübut etdi. Kətan üzərində çəkdikləri, həyatda çəkdiklərini ona unutdurdu. Görkəmli rəssam bir-birindən fərqli əsərləri ilə hər kəsin ürəyinə yol tapdı. O cümlədən dövlət başçılarının da. Bəli, onun hər ad günü prezidentlərin belə diqqətindən yayınmır. Bu il 90 yaşı da belə oldu. Prezident İlham Əliyev Tahir Salahova şəxsən zəng edərək onu yubileyi və əmək ordeni ilə təltif olunması münasibəti ilə təbrik etdi. Rusiya prezidenti Vladimir Putin də Rusiya Rəssamlıq Akademiyasının vitse-prezidenti Tahir Salahova uzun ömür, can sağlığı arzuladı. Biz də təbrik edirik xalq rəssamını, qoy rənglər dünyasında hökmranlığı əbəd olsun.